Salam aleyküm hürmetli izleyiciler, kanalımıza hoş geldiniz. Bugün sizler için Sabun Studio Bazarına gelmişik. Maşallah olsun, bazar basırıqdır. Elimizden geldiği kadar bütün heyvanları seçecek, göstermeye çalışacağız. İnşallah ki videonu axıra kadar izleyelim, videonu da maksimum dərəcədə bəyənək. Fikir verirseniz, yani video bəyənilən videolarımız demək olar ki, yani ön sıralara çıxır, yaxşı izlenir. Yani sizlerin bizə dəstəyi videoları bəyənib, kanala da abunə olmayanlar kanala abunə olsunlar. İnşallah belə deyim, həyat çəkişləri eləyirik, posta yarışları da olur, posta yarışlarını paylaşırıq. Sonra Bakı uşların yarışları olacaq, onları da sizler için paylaşacaq. Zəhmət olmasa izləyək, yəni axıra qədər videoları izləyib bəyənək. Belə deyim, videoların sonuna da yəni diğer videoları qoyuruq, həmin videoları da orada izləyə bilərsiniz. Bir dənə durmadı. Diğer kanalımızda videonun açıklama bölümünde, i-butonunda, ad qismində qeyd edəcəyik. Həmin kanala da abunə olaq. Birdən bu kanalın başına bir hadisə gəlsə, o kanaldan davam edə bilək ki, o kanal atmışıq. Bir də ki, bəzi videoları, həftə videoları, belə deyək də, məsələn, toyuq bazar olsun, quş bazar olsun, qoyun bazar olsun, burada paylaşmırıq, orada paylaşırıq, oradan da o videoları izləyə bilərsiniz. İnşallah ki, siz istəyirsiniz qiymətləri maraqlanaq. Cəlal qardaş da buradadır. Aleykum salam. Sağ ol, sağ olasın Cəlal, yaxşı olasın. Cüzələrimiz, bunlar dekoratif cüzələrdir, ayaq düşür. 1 manat 50 qəpiyə. 1 manat 50 qəpiyə. Sadə cüzələrimiz oktavoy olur 60 qəpiyə. 60 qəpiyə sadə cüzələr. Kayuqalarımız. Kayuqa. 5 manat. 5 manata. Oktavoy çox götürən üçün 4 manat. Çox götürənə 4 manatdan. Kuban ördəklərimiz 2 manat 20 köpük belədir. Çox götürən üçün 2 manat. 2 manata. Çolpalarımız. Diri çəkilər kilo 100, kilo 200, 7 manat. 7 manata, kilo 100, kilo 200, diri çəkilər. Bunlar rayon çolpalardır. Rayon çolpaları. Bunlar da diri çəkilər kilo 200, kilo 300, 8 manat. Bir də belələr var, kilo, kilo yarım, kilo 600, diri çəkiləri, bunlar 9 manat. Setkalarımız da var, popüler setkaları. Onlar da oktavoy 12 manat. Oktavoy 12 manat. Papqaylarımız bunlar 10 manat. 10 manat papqaylar. Hazır cütlər. Yani belə də var. Başqa Sütü 25 manata, 30 manata. Bunlar broiler cüzələrdir. 1 manat 20 köpük. 1 manat 20 köpük. Neçə günlükdür bunlar? Bunlar 1 günlük. 1 günlükdür. Dekoratif kənd 20 günlük cüzələrimiz var. Bunlar 1.40. 1.40. Nömrəmizi deyən? 055 768 96 86. Hər gün bazardayam inşallah. Səhər saat 7-dən axşam saat 6-ya kimi. Salam beləş. Neçədir buraxmalarımız? 25 manat. Bir dənəsi 25 manat. Bir dənəsi 25 manat buraxmalı. Nələ? Buraxmaların biri 25 manat. Neçədir qardaş? Nə? 4-ə 6-ya. Yapon kolamı neçədir? Yapon kolamı 30-a. 30-a. Onlar aşağıda sen gör heyvan tamam bütün gelmez düşürüm. Yaxşı yaxşı. Bunlar da yeni giyme. Sen babazarı gir. Ben sastırım ucuz heyvan kalsın. Onu gel ben oradan düşürüm. Lala ördek balaları 4 manata. Onun zaman sana da var. Krasınırlar 6 manata. Hadi canım. Bu ne? Bu ne? 5 manat. 5 manat. 5 manat.
papaq ağırlıqda. Bu bunun sortudur da. Bu hansını görmüsən ki, ağır olsun. Brahmalarımız var burada. Salam aleyküm. Sami qardaşımızdır. Aleyküm aleyküm. Ne var ne yok canım başı? Sağol kardeşim. İnşallah ilk önce like eləmək unutmayın. Qardaşımıza dəstək olun. İnşallah like eləyərlər ha. Brahmalarımız isə Sami. Brahmalarımız qardaşım 30 manat. 30 manata. 30. Yumurta yan nerede var satışta bunlar? Yumurtası da var satışta. Yumurtası da var satışta. Yumurtası da var satışta. Güzel an gösterelim. 1.70'de. Brahma tüzeler var burada. Evet. Brahma tüzelerimiz bunlar bir hektarlık tüzeler. Bunlar 5 manatı. Oktober 4 manat. Oktober 4 manat. Evet. Burada 20 günlüklerimiz de var. 7 manatı. Onu da gösterelim inşallah. Burada 20 günlüklerimiz var. 7 manatı. Evet. Lightlar da çok suda. Orijinal lightlar. Orijinal lightlar. 7 manatı. Çok görsen de 6 manattan verelim inşallah. Burada kırgollarımız var. Limonlarımız. Biri 50 manata, biri 50 manata limonlar. Bəli, qızıllarımız 50 manat, biri 50 manata qızıllardır, biri birliklər. Kəhliyimiz də 2 illikdir, o da 50 manat. 50 manat. Axoruzdur. Axoruzdur. Sonra Qafqaz qırqollarımız var. Qafqaz var, rumun var burada. Rumun da var. Hə. Qafqaz rumunlarımız var. Bunların da bir dənəsinin qiyməti 30 manatdır. Çox çoxsa 25 manat. Çox çoxsa 25 manatdır. Belə 30 manatdır. Çiplerimiz neydi? Çiplerimiz kardeş, biri 15 manat. Biri 15 manat. Bırakın heyete herkesin ilanı, milan. Yani heyeti temizlesin. Ben. Heyet temizlesin. Cüzülerden heyet temizlesin. Cüzülerden geldi yeğirler. Nömrəmizi deyək Sami. 099 099 311 2446. Həftənin hər gündə burada işləyir inşallah. Həftənin hər gündə buradadır. Hər gün. Bazar olsun. Sağ ol, Allah razı olsun. Kim aldı bu qəpiyə? Neçə gün idi bunlar? Bir haftalık 5 gün. Bir haftalık 5 günlük bunlar. Kent tüyaları, ona ne istedik ben? 50 kapı ya. Bildirisinde 1 manat. Neyse günlük daha bunlar? 15 günlük. 15 günlük daha. 1 manat. Evde de var, çok olan aşağı yeri de var. Nömrəmizi deyək. 051 051 400 400 63-70 63-70 Hastanenin bildirsin olacak. Hastanenin bildirsin olacak inşallah. İskender olsa alaka saklasınlar. İnşallah ki dayımız, halamız zəhmət çəkəndilər. İnşallah onların zəhmətini değerlendirip onlardan əl verəcək inşallah. Əziyyət çəkəndilər. Ailədə belə deyim. Bazar olsun da. Sağ ol, Allah sana. Sağ olasın. Öldü. Neçə günlükdür bunlar? Bir aylıqdılar. 6 manata? 5 manat. Onlar neçə günlükdür? Eynidirlər, eynidirlər. Hə, erkək dişilərdir ona görə. Nömrə deyil satmaq üçün? Nömrə deyilsin. Buramadan bir yana qaldı. Yıxılmaq olur, yıxılmaq olur. 055 382 011 12 İsteyen olsa alaka saklasınlar. Pazar olsun. 25 manat kalitler. Balalar 10 manat. Angolka. Yaponkalar mı ne istedi be? Yaponkalar 350 manat. 350 manat. Bunlar ne toyuqlardır? Astrologlardır. 35 manat. Frenç balaları 1-10 manat.
Burada da Japon kalamar var. Süt elli mat Japon kalamar. Süt elli mat. Süt elli mat. Bunda pompondu. Ha pompon 10 mat. 10 mat'a. Kent yoklamız istedi be? 13 mat. 13 mat. Horuz. 30 mat. Nömrəmizi deyən? 050 553 553 8844 Firenze istədi bax. Firenze tutar. 350 mata. Heyratlar var burada. Neçədir bu xoruzumuz? 70 mata. Neçə illik, neçə aylıqdır bu? 11 aylıq. Salam qardaş. Aslarım balası var. O da 70 manatdır. Yox, hələ. Bir daha tərəfə verəcəyəm. Bu da neçədir? Bu da 30 manat. 30 manat. Güzələrimiz? Güzələr 15 manatdandır. Kurtanlardır ki 15 manat. Heyrat güzələri. Tütü 70 manat. 270 manat. 270 manat. Bir horundu, iki dənə də balacalardır. Nömrə deyirik. 077 535 05 05 Neyse güzelimiz ha? 1.50 1 makarlı kapıya çant güzelleri Neyse günlüktü bunlar? 23 günlük Nömrəmizi deyin 070 662 39 16 İsteyen olsa alakalı saklasınlar Pazar olsun. Neyse, neyse, dekoratif neyse, aşağısı 53 var olacak. Frençler mi neyse, Murat? Onlar 20 mat. 20 mat. Maşallah, geçecek bakalım, bazı sağlam yapanlardır. Tuşanlar mı istedin Murat? Tuşan evet, orada 70 manata var, 100 manata var. Kaliforniyalar. Kaliforniya ha. Balaları var 15 manata, 10 manata. 15 manata, 10 manata. Ördekler mi istedin be? Lal ördekler. Balalar 4 manata. 4 manata. Süt 60 manata qırqovullar. Rumunlardır. Qafqaz iş. Dorsan da 5 manata, 10 manata, 15 manata. Hər cür qiymətə var. Dorsan çoxdur. Mamutlar gəlir tərəfindən hər günü burada bazarda olurlar. Tanınmış oyuncuyam ben. Neçə cücələrimiz? 2 manata. Neçə günlükdü bunlar? 24 günlükdü. 24 günlükdür. Nömrəmizi deyək. 055 055 658 658 6112 6112 İstənilən olsa alaqa saxlasınlar. Saxlasınlar. Yəni maşallah olsun. İstənilən sayda cücə var. Mahmut da bu toyuqlarımız neyseydi Mahmut da? Mahmut da neydi? Mirza da estağfurullah. Gelin oradan bu görmesin. Toyuqlarımız neyseydi bizim? Toyuqlar 12 var. Korucumuz? Koruc 23 var. 23 var. 22 manata koruzlar. Maşallah olsun. Dört manata alalı ördek balaları. Vur belə sıxmaq. Sıxmasından ördek var üstünde deyirsən.
44 manatdır. Hə? Geçərli nə qaldı? Qiymətləri göstərir. Gör elə böyük günlük məhəllə gəbi bir həftəlik dolu 500 min. Nömrəmizi deyən Mirzə Dağ. 4 manat. Nömrəmizi deyən 050 550 2777. Xoş gördük, xoş gördük. Neçə toyuqlarımız? 5 manat. 5 manata. Çatdırılması da var, çox götürən olsa. Endirimi də var. Endirimi də var. Nömrəmizi deyək. 070 992 96 56. Bu da qardaş burada satır. Allah kömək olsun. Nə cücələrdir bunlar? Sultan, Rahibə. Rahibə, Sultan cücələrdir. 4 manata bir dənəsi. Yapon 25 manata. 25 manata. Kızıl Sibrak 15 manata. Qazlar 25'e. Kapkalem ne istedin? 8 manata. 8 manata. Qazlar 25'e. 25'e. 25'e qazlardı. 11 manata. Töyüklər 11 manata. İndişko balları 8 manata. İndişko balları 8 manata. Kanada bronzlular. Kanada bronzlular. Heyrat fərəsi var 20 manata. Heyrat fərəsi 20 manata. Nömrə deyirik. Nömrə kalbasın yani. Nömrə deyirik. Ben yiyorum. Ben neyimiz patlıcaksın. 051 369 3886. İsteyen olsa alaka sağlasın da. Başaramın nömrəsi. Bu nerede bunun sortu parodası? Belikan. Belikandı. Kıymeti nerede bunun? 300 manat. 300 manata. Bu bize ne istedik arkadaşlarımız? Bunların tütü 40'a da var, 50'ye de var. 40'a da var, 50'ye de var. Bunların esası normal var, burada başka bir tane var. Ay yaman. Neçə aylık neçə illikdir onlar be? 7 aylık. 7 aylık onlar ondan balalardı. Balalar ne istedi be? Neçəyə 40 manata? Tütü 40 manata 50-yə. Nömrəmizi deyək. 051 051 270 270 2412 2412. Ünvan da şuvalandı. İstəyən dostlar qəsəsiz var. Nə qədər istəsəz var. Bazar olsun. Çox sağ qardaş. Allah razı olsun. Cümrəmizə. Neçə illikdir bu? 2 il yarım. 2 il yarım. 70 manat 80 manat qiyməti. Nömrə deyir satmaq üçün? 30 manat. Nömrə deyirsiniz? Demisiniz? Nömrə demək qarışdı. Heyratı besəmiz var burada. Can mənim olacaq. Qiyməti nədir onun? 40 manata. 12 manata inanmıram. Fərələr neçədir bə? 30 manata. 30 manata. Aşağıdaşlar sizindir? Hamısı. Hamısı da indi. Nömrə deyirik. Yo, nömrəni. Demirsən? Nömrə demir dayı. Sən girdə sonra gizgiz lazım. Basar olsun. Sağ ol. Neçə yaş var onun? 2 yaş. 2 yaş. Qiyməti nədir? Qiyməti 100 manat. Bu neçə aylıqdır bə? 11 aylıqdır. 11 aylıqdır. Bunun qiyməti nədir? 80 manat. Nömrəmizi deyək. 070 070 206 50 50 54. Dən qəşəng xorozumuz var burada. Da neçə aylıqdır bu da? 11 aylıqdır. 11 aylıqdır. Qiyməti nədir bu? 60 manat. 60 manat. Bu da sizindir.
Şəbir xoruzumuz da burada var. Bunun yaşı nə qədərdir ha? 1 yaşı var. 1 yaşı var. Bunun qiyməti nədir? 60 manata. Nömrə deyirik? 055 692 9533. İstəyən olsa əlaqə saxlasınlar. Bazar olsun. Neçədir xoruzlarımız, toyuqlarımız? Xoruzlar 26. 20 manat xoruzdur, toyuqlar 12 manata. Nömrəmizi deyək. 051 051 921 7817 Sizin o salaka saxlasınlar. Bazar olsun. Neçədir gələrimiz? 5.50 qardaş, tam sağlamdır. 5 manat 50 qəpiyə. Vaksin də vurulub. Nömrəmizi deyək. 050 050 511 82 42 90 günlük. 90 günlükdür. Bəli. Qaz balanı istədi. Elə həm elə deyəm, ucuz olsun, həm çox olsun. 7 manat 50 qəpiyə. Bir həftəlik. Bir həftəlikdirlər. Təzə çıxan qazlaşma da var. Fərqli qiymətlər, təzə çıxanlar da var, olur. Qiymətlər fərqlidir. Buna nə deyirsiniz? Dedim, qaz bazarda azdır qaz balası. Maşallah olsun, dairələrdə çoxdur. Bunları saxlayırlar. Görədiklər belə deyə artırıblar. Bir dənə sənə Nömrəni görüm. 050 319 02 58 İstəyəndən sonra qəsaqlasınlar. 5 günlüklərdə 7 Çoxşətəndə aşağı yerdə var hələ. Çorbalarımız da var burada. Çorbala 7 7 manat 50 qəpiyə. İstəyənlər olsa həmin nömrəyə aiddir. Hələ qəsaqlasınlar. 7 manatdan da yeri var Çoxşətəndə. Bazar olsun. Sağ olun. Oradan gəldik. Qırqovullarımız da var. Qırqovullar var. Qırqovullar neçədir? Xoruz 35-ə fərə 30-a. Xoruz 35-ə fərə 30-a. O da həmin nömrəyə aiddir. Bəli, bəli, eyni nömrədir. Eyni nömrəyə aiddir. Sizin o sayqa saxlasınlar. 10 dənə götür 7 manatdan. Hoş gördük, hoş gördük. Sağ olasan. Yemin ederim, kıymet hamısını gösterdim sizlere. Optovoy'da var. Yemlərin qiymətlərini də göstərdim sizə. Optovoy var, parajında satışlar var. Parajında da satılır, Optovoy da satılır. Bazarın içindədir. Yəni nömrələr deyiləcəyiniz sizə. Nömrələrlə əlaqə saxlayıb. Gəlib burada əldə eləyə bilərsiniz inşallah. Yəni gördüyünüz kimi ətraflı göstərdim sizə ki, yəni yem çoxdur. Maşallah olsun, hər keçdə yem var demək olar ki. Yemlərin hamısını göstərdim sizlərə. Hə, Xəzər, xoş gəlmisən. Xoş gördük, qardaş. Həmişə sən gələsən, qardaş. Görürsən də bizim yerimizi, hər şeyi yemləri göstərdim, optovoy qiymətə deyim. Hə, hamısı optovoy qiymətə. Bax, belə görürsən, Gürcistan yemlərimiz var. 1 nömrə, 2 nömrə, optovoy qiymətə. Kim gəlir gəlsin, biz aşağıya veririk, narahat olmasınlar. Necə lazımdır, qulluqlarında hazır. Nömrəmizi deyək ki, 077 501 91 95 2412 telefonumuz açıqdır. Cəllabat buğdası, İsmailli buğdası, Qax buğdası. Hər qiymətə, hər millətə. İnşallah hamın yolunu gözləyirik. Bazar olsun. Qazan göz olan.